bilirik ki, bizim cənab prezidentin bundan xəbəri yoxdur. Evə qaz çəkilməyib. Bu kuknadan gələn bu şubalardır və yarım çıx bu beləncənə də qoyulub gedir. Qaz yoxdur, su yoxdur. Füzuli rayonundan olan məcburi köçkün Ayaz Qasımov Dövlət Bərpa Agentliyindən şikayətçidir. Qasımov Ayazın sözlərinə görə agentlik onun üçün heç bir şəraitə malik olmayan ev tikib. O bildirib ki, Prezident İlham Əliyevin bundan xəbəri yoxdur və şikayətini birbaşa dövlət başçısına ünvanlayıb. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Mən Qasımov Ayaz Mədətoğlu, Füzuli rayonu Şükürbəli kəndi. Bizə 93-dən Qarabağ işğalından sonra evimiz bərbad günə düşəndən sonra 2018-ci ildə Azərbaycan Bərpa Yeni Qurulma Agentliyindən tikilən ev budur. Baxın, bir dənə ayaq yolu tikilib. Biz bilirik ki, bizim cənab prezidentin bundan xəbəri yoxdur. Evə qaz çəkilməyib. Bu kuknadan gələn bu şubalardır və yarım çıx bu beləncənə də qoyulub gedir. Qaz yoxdur, su yoxdur. Azərbaycan Bərpa Yeni Qurulma Agentliyinə müraciət elədik. Dedilər, fondda pul yoxdur. Üstünə düşmədilər, maraqlanmadılar. Bu hal-hazırda budur. 21-ci əsrdə yaşayırıq. Qaz yox, su yox, hamam yox. Azərbaycan yeni qurulma bərpa agentliyi tikdiyi ev budur. Dövlətin adından. Bizim cənab prezidentin də xəbəri yoxdur belə işlərdən. Biz əminim. Xahişləri bir dənə təqdir görəsiz. Bura bir dənə xahişləri sizdən. Nümayəndə göndərəsiz, komissiya göndərəsiz, gəlib baxalar. Bir dənə dörd divar, tikilib quru divarlar.